Mingəçevir Dövlət Dram Teatrında yazıçı Əşrəf Əsgərovun Təbəssüm əsəri əsasında tamaşa səhnələşdirilib. Xalq artisti Zülfiqar Abbasovun quruluş verdiyi bu əsər izləyicilər tərəfindən maraqla qarşılanıb. Tamaşada Mingəçevir Dövlət Dram Teatrında çalışan yaşlı və orta nəslin tanınmış aktyor və aktrisa heyəti iştirak edib. Tamaşada iki gəncin Etibar və Təbəssümün məhəbbətindən bəhs edilir. Əsərin qəhrəmanı Etibar Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olur. Yazıçı da öz əsərində ən ürvi məhəbbətin, sevginin vətənə aid olduğunu önə çəkir. Əşrəf Əsgərovun bu piyesi ilk dəfə 2012-ci ildə Mingəçevir Dövlət Dram Teatrında tamaşaçılara təqdim olunub. Əsərimin baş sürəti Etibar əslən Mingəçevirlidir və torpaqlarımız uğrunda şəhid olan gəncdir. Yəqin ki, bizim gənclərimiz də Etibarın həyatını, Etibarın məhəbbətini, təbəssümün Etibara qarşı olan məhəbbəsini, qayğısını bu əsərdə görəndə bu da əlbəttə ki, gənclərdə bir vətənpərvərlik və bir məhəbbət hissi aşılamağa yaxından kömək edən bir əsərdir.